Mən Almuradov İbrahim Mikayloğlu, Kəlbəcər sakini, 66-cı ildən Naftalan şəhərində yaşayıram. Yaşadığım müddətdə elə bir böyük vəzifəm olmayıbdı, amma o vaxtlar mən gələndə sanatoriya Respublika tabeliyində idi. Orada kadr çatışmamazlığı var idi. Demək, 36 nəfər satıcı, 24 nəfər də aşbaz təşkil eləmişəm, öz qüvvəmə oxutmuşam. Bu saatda onun hamı evlərdə mənim vinetkam var o cəmatına. Belə bir xeyriyyəçilik iş görüb ora kadr yetişdirib vermişəm. Peşə məktəbi Neftalanda təşkil olandan Şubay Məmmədov oranın direktori olub. Hal-hazırda da oğlu işləyir orada, balaca oğlu. Hələ bir dənə elə bil ki, montyor da yetişdirib verməyiblər bu şəhərə. Amma devlətdən filan qədər pul yeyiblər. Sonra onun qardaşı Arzu Məmmədov mən Muğan Bağçılıq yoldaşlığında demək sədr işləmişəm. 36 hektar Muğan Bağçılıq yoldaşlığı yaradılıb mənim təşəbbüsümlə torpağa bağlı olduğum üçün. Demək 36 hektar Nazirlər Sovetinin Naftalan İcra HDS İcra Komitəsinin qərarı ilə demək, 36 hektar torpaq cəmaata, vətəndaşlara müddətsiz, pulsuz verilibdir. O da bax, bunun devlət haqqı. Bax, bu devlət haqqıdır. Müddətsiz, pulsuz. Bax, bu İspalkomun qərarıdır. Demək, 5 hektar bir dəfə, 5 hektar da bir dəfə. Qurban Namazəliyev qərarla verib, yenə olub 46 hektar. 46 hektar torpaqdan, demək, vətəndaşlar 36 nəfəri oradan köçürüb, başqa yerdən onlara torpaq veriblər. Oranı da yarımçıq tikili kimi Məmmədov Arzu, Əmlak Komitəsinin orada işçisi olanda götürübdü, güya yarımçıq tikili adıyla satıb Göranboyda bir iş adamına. Bu sahədə həmən adam o torpağın sotunu o vaxtı, demək, indi hal-hazırda bələdiyyənin qiyməti ilə torpağın bir sotunun qiyməti, rüsumu 150 manatdır. Həmən adam 3000-ə satır bir sot torpağı. Naftalanda əsas ağrılı yer, Naftalan cəmaatının əsas ağrılı yeri torpaq məsələsidir, bir də ev məsələsidir. 40 dənə izdaniyalarının üstündə əlavə bir mərtəbə artırıblar, 40-a qədər mənzil var. O mənzildən heç kimə vermirlər. Deyirlər, ermənilərə saxlayırıq, ermənilər gələcək bura. Nə şəhid ailəsinə, nə veterana, heç kimə, nə torpaq vermirlər. 1800 torpağa növbədə duran adam olmağına baxmayaraq deyirlər ki, prezident dayandırıb torpağın satışını. Amma əl altından Səbuhu Qasımov, Natiq Aslanovla birləşibdilər, əl altından satıblar. Naftalanı təmiz özəlləşdirib, Naftalanda nə torpaq qoymayıblar qalmağa, nə izdaniyaların altını, daci məktəbi, demək, sovet vaxtından olan kitabxananı aparıb dalışqal bir yerə yığıbdılar. Kitabxananın elə zadları, o işqafları elə köldə qalıb orada. Oranı da satıb. Demək olar ki, Naftalanın bütün ərazisinin torpağını da, tikilisini də, hər şeyini satıb, İndi özü də çıxıb gedibdir, sənət də verməyib. Bu saat cəmaat yığılır oraya, ağlaşırlar, pulunu alıb cəmaatın, amma sənət verməyiblər.
İndi cəmaata da sənəd vermirlər. Deyirlər ki, gözdən verəcək. İstəyirdilər ki, bu neft şirkətindən Rövşən İbrahimovu qoymuşdular ora başçıyı aparıb təyin eləmişdilər. Elə bilirdilər ki, o sənəd verəcəkdir. O da sənəd verə bilmədi. Çünki torpağı satıblar, qalmayıbdı. Cəmaat demək hansı o adamlara satıblar ki, heç bu naftalarla əlaqələri yoxdur. Sonra demək o Komarxoz deyilən yerdə, Komarxoz deyilən yerdə 171 nəfərin adına pul yazıblar, kart yazıblar. Onu da başdan çıxardanda kamera çəkib, oradakı polis də gəlib xəbər verib, onu da tutublar, üstün bastırıblar. Sonra komissiya gəldi ora. Komissiya gələndə mən getdim komissiyaya, xahiş elədim ki, qoy mən bu zadda iştirak edeyim, bu yoxlamada mən də. Mən vətəndaşam, özü də mən Ulu Zirvə qəzetinin əməkdaşıyam. Demək, mənim ixtiyarım var hər yoxlamada ondan sonra iştirak eləməyə, hər həftənin ikinci günü, qəbul günündə mənim ixtiyarım var, orada oturam, görəm kim nə danışır, kim nə yalan danışır, kim nə düz danışır. Mən 17-ci ildə, noyabr ayında, 17-ci ilin noyabr ayının 15-ində zaddan, demək Xəzər rayonundan Mehriban xanıma, Ədliyyə nazirinə ərzə yazmışam. Mənim ərzələrimin heç birinə cavab yoxdur. Bana da deyirlər ki, Allah bana 100 dəfə yazgın, onsuz da sana cavab verməyəcəklər. Amma mən görürəm ki, mənim demək poçta, poç şöbəsində bana gələn məktubları saxlayırlar. Demək, noyabrın, 17-ci il noyabrın 15-ində yazdığım zadım nədir? Mehriban xanıma, Ədliyyə nazirinə yazdığım zadları demək saxlayıblar. 18-ci ilin may ayının 31-ində birini çıxardıblar. Sonra da birini də qabağına yazıblar ki, mənim mobil telefonumun nömrəsi 953-dür. Bunlar yazıblar 553. Qavarına da yazıblar ki, ya xəstəxanadadır, ya buradan köçübdür, burada yaşamır. Məktublarımı verməyiblər bana. Sonra demək, bunlar məndən qisas almaq üçün bax bu Seyid, bax bu cəddi belini qırmış Seyid. Bax bu deyibdir ki, mən sənin torpağını sənətində torpağını da qaytarıb verdirəcəm özümə. Demək, Fəxriyə Dadaş qızı adında bir dənə jurnalist gətirib. O, onlar məndən pul alıblar, hissə-hissə, naftalanda hissə-hissə 1450 manat pulumu alıblar. Sonra mən yazandan sonra naftalanda gəliblər o işi demək istintaq eləməyə. Naftalandan işi apartdırıblar Yasamal Baş Polis Şöbəsinə. Baş Polis Şöbəsində Mahmudov familiyəli müstəntiq mənim işimi mülki iş kimi orada cinayət başlayıb göndəriblər, mülki iş kimi bağlayıb atıb arxivə. Sonra mən baş polis idarəsinə müraciət eləyəndən sonra polis idarəsindən yoxlayıblar, Yasamal rayon baş polis idarəsindən yazıblar, 139-un birinci, ikinci maddəsinə mülki iş kimi ləğv eləyib atıb arxivə. Amma təzdəndən oradan yoxlayıblar, onun da demək bu qərarı əsassız və düzdür. Sonra bu iş təzdəndən cinayət başlanıb, zada qaytarılsın.
istintaqa qaytarılsın. Bunlar da işi istintaqa qaytarmayıblar, yenə bir müddət saxlayıblar, bir müddətdən sonra yenə gəlmişəm, ora, bura döymədiyim qapı qalmayıb, yazmadığım unvan qalmayıb. Mənim, demək, bu sənətimi bir də çıxardıblar ki, bu cinayət tərkifli işləyib, maddəsinlə yazıblar ki, bu araşdırılma, yenidən araşdırmağa qaytarılsın. Bunu da yenidən araşdırmaq üçün Naftalana qaytarmalıdırlar. Naftalanda gəlib nə, çəkiliş eləməyiblər, o pulu harda alıb, nə təhər alıb, kimlə alıb, neçə nəfər olublar, heç bir sübut dəlil göstərməyiblər. Demək, gəlibdi 16, demək 11 mart 2016-cı ildə gəldim, müstəntiq dedi ki, səni 3 ildən 7 ilə iş görükür, səni atıram, müsadı içəri tuğlayacaq. Mən qadın olduğuna görə humanisti elədim, dedim qoca kişiyə, məğımı biri orada, biri o tərəfdə. Mən istəmirəm, mənim pulumu versin, özü də pulu o almayıb təhkəcə. Pulu alıbdır, bax bu söz qəcək demək, direktori Arif Musa, sonra parlament müxbiri, zat, parlament müxbiri. Parlament müxbiri Vera Mehdi qızı. Bax, bu da onun şəkili. Demək, bunlar demək kollektiv şəkildə pulu alıblar, imtahası götürüb birinin adına yazıblar, bu Fəxriyənin adına yazıblar. İşte bu işimi göndəriblər, Naftalandan göndəriblər Yasamal Polis İdarəsi. Göndəriblər Xəzər Rayon Məhkəməsinə. Xəzər Rayon Məhkəməsindən də göndəriblər Cəlilabada. Hansı ki, dünyanın o başına. Mən də həkimdən kağızım var, həmi sinir xəstəliyim var, həmi ürəyindən işemiya var, həkimin də əzadı var. Demək, 3 dəfə Cəlilabad məhkəməsi işə baxıb, gün təyin edib, mən sənət göndərmişəm ki, mənim iddia ərzəmə iraziyam, mənsiz baxmağınıza, mənsiz baxın, xahiş edirəm, mənsiz baxasınız. O da mənsiz baxmayıb, qərar yazıbdır ki, güyə cavabdehi gətirə bilmir, ona görə də işi atıb arxivə. Nətər bu məhkəmə, nətər məhkəmədir ki, bu arxiva atır işi, demək bu cinayətkəri gətirə bilmir, bunun polisi var, polisi göndərsin, qandallasın, gətirsin ora, bu cinayətkardır. Mən imtahası humanistlik elədim, dedim ki, qızı xəstə edib, boş vermişəm. Özü də yazıb ki, aldığım bir belə pulu 250 manatını bankinə göndərmişəm, 1165 manatında qəbiz veribdi. Yazıbdı ki, aprel ayının, o aprel ayına qədər ödəyəcəm. Hələ də ödəyir, yenə də ödəyir. Nə qədər zəng eləyirəm, neynirəm, tapa bilmirəm. Məhkəmə də işə baxmır, işi bağlayıb. Təzdəndən Ədliyyə Nazirinə müraciət eləmişəm. Ədliyyə Naziri də göndərib ki, demək işə baxılmaq üçün göndərmişik Cəlilabad rayonuna. Xahiş eləyirəm Mehriban xanımla, prezidentdən. Prezident deyir, mən hamının prezidentiyəm. Məmurlara deyir, mən sizi işə mən qoymuşam, mən də çıxardacam. Özüm də görürəm, hal-hazırda cəmaatı, vətəndaşları dinləyirlər, özü də şəhərin axsaqqallarını, yaxşı, belə düzgün danışan adamları dinləyirlər, baxırlar. Amma nədənsə qoymurlar bizi dinləməyə. Üç çamadan evdə kistansiya var, zəd var. Demək, prezidentə yazdığım məktubun heç kimə yazdığımı qoymurlar çata. Arzu Məmmədov yazıbdır ki, sənin prezidentə, baş prokurora, Ramiz Mehdiyevə
yazdığın məktubları almışıq. Sənin bir yerdə, bir belə yerin var, yalandan bana 40 sota qədər yer yazıb, amma mənim faktiki 6 sot adıma yerim var. Onu da çıxardıblar. Xəlilov sahibin, bir də fir sahibin yerini mənim adıma yazıblar, veteranın. İndi o da ailəsi ilə ev tikib, yaşayırdı orada. İndi çıxılmaz vəziyyətdə qalmışıq. Mən də 4-cü etaja çıxa bilmirəm, məcburam onu oradan çıxardım, gedəm orada yaşayam. Ulu Zirvə qəzetində, demək 14-cü ildə yazmışam bu şeiri, amma hələ davamı o vaxtdan elə bil, mən qabaq görənliyi eləmişəm. Yeznə Qayın əmoğlu, Naftalanı vəhşi kimi söhdülər, söhdülər Yeznə Qayın qohum qardaş əmoğlu. Özlərinə hündür otel villa tikdilər, qohum qardaş köməkləşmiş cəmoğlu. Beşik kənddə qoyun keçi haylayır, bir çoxları rüşvət sərbət toplayır, ziyalısı çoxlu yalan qoplayır, həqiqətdən, düzgünlükdən fuç olur. Toşdan düşüb, ifadəmə görə üzr istəyirəm, toşdan düşüb Mercedesə mindilər, namus, qeyrət insanlıqdan gendilər. Görərsiniz, çox çəkməz ki, vəzifədən indilər, kimliyi saxtadır, çoxu saç oğlu. Oyuq kimi kresloda oturur, hər sahədən rüşvət payın götürür, əskərliyi getməmişdən bitirir, kasıflıqdan önə çıxmış ac oğlu. Qalxaslı İbrahim deyim sözün düzünü, kafir çəksin torpağından gözünü. Çərxi fələk itirəcək onun üzü izini, cəzasın alacaq binamusun xaç oğlu. Bu şeiri mən o vaxtı demişəm, amma bunlar düzdür. Prezident çıxardıqdı zadı, natiqi. Əskərlikdən yayındığına görə, amma ətrafında işləyənlərin hamısı əskəriyə getməyib, özə çoxu böyük sadının, demək, rütbə ilə veteranlıq alıbdılar. Ona görə də orada nə veterana, nə şəhid ailəsinə, heç kimə nə torpaq verirlər, nə ev verirlər. Eləsi var, 3 ailə 2 otaqlı bir evdə yaşayır. Bax, bu yaxınlardan Ağsaqqallar Şurasının sədri Temurov Qəzənfər 3 ailə 2 otaqlı evdə yaşayırlar. Heç bir gəlin, bir qaynata, bir qaynana, bir oğul bir evdə yaşaya bilmir. Amma bunlar 3 ailə 2 otaqlı bir evdə. Qəzənfər balqonda yatırdı rəhmətlik. Rəhmətə getdi, əsəbləşdi, yer ala bilmədi, yer vermədilər ona. Amma elə adamlara yer satırlar ki, heç onun nə naftalanda izi var, nə tozu var. Baha qiymətə əl altdan satırlar, cəmaata da deyirlər, yer yoxdur. Xahiş edirəm Mehriban xanımdan, yazmışam da, bax bu yaxınlarda göndərmişəm Xəzər rayonu poçtundan. Hələ də heç bir cavab yoxdur. Orada da xahiş eləmişəm ki, özümün istədiyiniz, inandığınız bir adamı göndərin, yerində yoxlasın. Mənim günahım varsa, mən cəzamı versinlər, günahım yoxdursa, bu işlər aydınlaşdırılsın. Bu məhkəmə fırıldaqları, prokuror fırıldaqları, 171 nəfəri bir gündə işdən çıxartdıqlarının haqqı hesabını yoxlasınlar, çıxarsınlar üzə. Xahiş eləyirəm.